2019-cu il 1 yanvar tarixindən Gürcüstə nömrəli avtomobillərin texniki baxışdan keçməsi mütləq olacaq. Testləşdirmə mərkəzlərində avtomobillərin yoxlanması həm xarici görünüşcə, həm də texniki baş verir. İlk əyləc və tüstüləyici sistem yoxlanılır, çünki zəhərli tüstü havanı çirkləndirməkdən çox təhlükə yaradır. Avtomobil texniki baxışdan keçdiyi təqdirdə müvafiq sənəd veriləcək. Yanvarın birindən etibarən Gürcüstan miqyası ilə avtomobillərin texniki baxışdan keçməsi mütləq olacaq. Avtomobil texniki baxışdan keçdiyi təqdirdə müvafiq sənəd veriləcək. Avtomobillərin yoxlanılması həm xarici görünüşcə, həm də texniki baş tutur. İlk əyləc və tüstüləyici sistem yoxlanılır, çünki zəhərli tüstü havanı çirkləndirməkdən çox insan sağlamlığına böyük təhlükə yaradır. M1 kateqoriyalı avtomobillərə tək baxış sənədi 1 illikdir. Marşrutların və avtobusların isə 6 aylıqdır. Yanvarın birindən bütün avtomobillər texniki baxışa çıxırlar, hər bir maşın yuxlanışdan keçməlidir. Bütün kateqoriyalı maşınlar keçməlidirlər. Əgər kiminsə maşını keçməsə, bir aylıq sənəd verilir, bir ay ərzində nəyindəsə problemi varsa da onu düzəltdirib, ikinci kərə şansı var pulsuz girməyə, texasmotordan keçməyə. Balaca maşınların qiyməti 61 lar idi. Əgər keçməsə bir aylıq şansı var, yük maşınlarının qiyməti 101 lar idi. Maşınların tüstüsü, tormuzları normal olmalıdır, normadan artıq olmalıdır. Demək olar ki, hər şey maşında, hər bir şey yuxlanılır. Tormuzlardır, tüstüsüdür, paralarıdır, lavaboydur, şüşəsilənlərdir. Bütün hər şey yuxlanır təkərlərin protektorlarına kimi. Əgər maşında nəsə başqa bir problemi olsa, balaca bir problemi olsa, bir aylıq vaxt verilir. Bir də ki, qaz dokumentlər, balaca maşınlarda qazdan işləyən maşınlar çoxdur. Qazın dokumentləri lazımdır. Əgər kimin qazın dokumenti yoxdursa da, birinci qazın dokumentini almalıdır, ondan sonra texasmotora girməlidir. Əgər kiminsə qazın dokumenti yoxdursa, birinci texasmotora girərsə də, onda qazın dokumentini bırak çıxır, qazın dokumenti almaq lazım olur ona yenə və texasmotora girir. O da bizim burada Marneoli-də də var. Qazın dokumenti 130 lar idi, 3 illik. Yəni, bizim burada Marneoli-də elə texasmotorumuzda o da var qazın dokumentini vermək ixtiyarımız. Qiymətlərə gəldikdə isə yüngül avtomobillərin yoxlanışı 60 lari, 3,5 tondan artıq avtomobillərin yoxlanması isə 100 lari olacaq. Sürücülər isə bu yeniliyi bir mənalı qarşılamır. Yüngül avtomobillərin yoxlanışı 60 lari, ağır avtomobillərin yoxlanması isə 100 lari olacaq. Belə normaldır da, belə yaxşıdır. Yəni, maşının hər şey işləməlidir. İndi mən pul keçirdim kasiya. Girdik, yəni bunun doğrumuzun birində deyir, 2% çatışmır. Yəni onu düzəltdir, sonra orada patvara lampanın biri yanmır, onu düzəlt. Yəni belə şeylər yaxşıdır, normaldır, düzəltmək lazımdır. Maşın da normal olmalıdır, hər şey işləməlidir. Doğrumuzudur, stoplarıdır, lampalarıdır, yanmalıdır, hər şey qaydasında olmalıdır. İndi burada da bir balaca doğrumuzunda deyir, nidastasiya var. Onu da düzəldərik, sonra bir də gələrik, keçirərik. Nə tər xoşunuza gəlir qiymətlər? Qiymət yaxşıdır, normaldır. 100 lari bir çox buldur. 6 aydan bir 100 lari texasmotoru. Yaxşıdır. Olsun da həm də olsun, o maşın mənim maşındır, 126 nömrə maşın, Sovet maşındır. İndi onu nə tərk etsəcək, texasmotordan, nə edəcək, bu maşınlar ölür, gedir, dağılır. Bunun müddəti nə qədər olacaq, neçə ay olacaq, kubometri nə qədər olacaq, pulu nə qədər olacaq, heç kim də bilmir. Bu da gəlirsən, deyir, 61 larını ver və salam çıxlar dediyini, nə tər olacaq bilmirik. Xatırladaq ki, texniki baxış 2018-ci ilin yanvarın birindən qüvvədədir və 8 nəfərdən çox sərnişin daşıyan və 3,5 tondan artıq yük avtomobillərinə aiddir. Gürcüstanda texniki baxış mərhələli şəkildə həyata keçirilir.